Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ermənistanın anti-Rusiya addımlarının təhlükəli nəticələri olacaq. Telegraf.com xəbər verir ki, bu barədə PAS qəzeti yazır. Erməni nəşri bildirir ki, Qərb və Rusiya arasında qalan İrəvan seçimini birincinin xeyrinə edib. Stat. Moskvada keçirilən MDB Xarici İşlər Şurasının dünənki sesiyası çərçivəsində Ermənistan Avrasiyada təhlükəsizliyin təmin edilməsi prinsipləri və beynəlxalq münasibətlərdə birtərəfli tədbirlərdən istifadənin yol verilməzliyi ilə bağlı bəyanatlara qoşulmayıb. MDB-nin mətbuat xidməti bundan əvvəl məlumat vermişdi ki, quruma üzv ölkələrin Xarici İşlər Nazirləri Moskva sesiyasında qəbul olunmuş bilgə bəyanatda birtərəfli sanksiyaları pisləyib və onları bu cür addımlar çəkinməyə çağırıblar. Əslində sesiyada səslənən bəyanatlar anti-qərb məzmunlu idi və qərbə doğru hərəkət edən Ermənistan üçün bu cür bəyanatlara qoşulmaq ölümcül təhlükəli ola bilər. Bir tərəfdən Paşinyan və komandası münasibətləri tarazlaşdırmaqdan danışır, digər tərəfdən yenidən Rusiya əleyhinə addımlar atırlar. Çox güman ki, bunun təhlükəli nəticələri olacaq. Həmçinin PAST iddia edir ki, Paşinyan Azərbaycanla sülh danışıqlarının Rusiyanın vasitəçiliyi ilə davam etməsində də maraqlı deyil. Stat. Çox güman ki, Paşinyan Moskvanın prosesə daxil olmasından imtina edəcək. Artıq Kremlda vasitəçilikdən danışmır. İrəvan bundan öncə bir neçə dəfə Moskvanın təklif etdiyi danışıqlar platformasından imtina edib. Statın sonu. Mənbənin fikrincə, Ermənistan Başnazirinin Rusiyaya son səfəri də İrəvanın mövqeyini dəyişməyəcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.